bize o insanları atsanız da Azerbaycan devletçiliği için bizim sizden artık yanmamız var. Çünkü bu devleti bizler bulmuşuz. Siz, sizin birçoklarınız o zaman Moskova'ya telegram vurdular ki bu Rus koşulu yaklaşın Azerbaycan'a. O zaman biz yine de her o Rus kanlarının karşısına çıkarak bu devletin kurulmasını hayata geçirmişiz ve biz kıymarız bu devlet darmadağını edilsin. Ne de ki bu günleri sizin başarılarınız kutlayıp ona yönelik ki bari düşmanlarımız bundan istifade etsin. Ölkenin dağılındaki vatandaş karşı durmasını o hesabiyatını çıkartın ki nihayet arzularına çatıp Azerbaycan'da vatandaş muhalefeti söylediklerinden Azerbaycan devletçiliğine son koysunlar. Ama siz, ben bilmirəm necə olur ki bu hakimiyet size gözünüzü necə örtübsə baş verebilecek neticeleri prognozlaştırmadan bu adımları atırsınız. Bunun əlavə hususları da var. Bu adımlar dövlət səviyyəsində həyata keçirilir. Ona görə ki, əgər dövlət səviyyəsində bu adımlar himayə olunmasaydı, dünən müxalifət partiyaları Bakının mərkəzində, Naxçıvan Otelində, Həyat Regency Otelində tədbir keçirirlər, birlikdə bəyanat imzalayırlar və məlum olur ki, artıq həmin adamlar ki, ayın 8-də müxalifət liderlərinə qarşı hücum təşkil eləmişlər, otelin qarşısında təsəvvür edin, hansı həddə gəlib çatıb həyatınız ki, gözləyirlər müxalifət liderlərinə qarşı zor iş etməkdən ötürü. Mən Bakı Şəhər Polis İdarəsinə müraciət elədim millət vəkili olaraq. Onlar gəldilər mənim müraciətimdən sonra biz bu hadisədən qutara bildik. Amma sabah bunu olmayacağına kim təminat verir? Hansı tarihlikler siz danışırsınız ki 3-5 bin polisin karşısında müfafet liderler o bir vahşi dolaşıklığa məruz kaldı? Hansı hesabdan siz deyirsiniz ki devletin bundan haberi yoktu ki həmin o hücum edənlerden bir neçəsi nümayişçiler tarafından yakalanmıştı onu polis nümayişçilerin əlindən aldı. O adamlar niye göre ince bedeli kişi olmuyor? Bunların hansının video linkleri de var.